Rusiyanın Berlin'deki səfiri Sergey Neçayev Almanya'ya təhdid xarakterli xəbərdarlıq edib. Neçayevin iddiasına görə, Almanya Rusiya ilə birbaşa münaqişədən qaçıb və əvəzində Moskvanı məğlubiyyətə uğratmaq üçün Ukraynadan istifadə edib. İzvestiya qəzetinə danışan Rusiya səfiri Ukraynadakı Alman silahlarının çeşidinin daim genişləndiyinə diqqət çəkib. Berlin Kiyev rejiminə müasir öldürücü silah sistemləri, o cümlədən ağır döyüş tankları, haubitsalar, çoxsaylı reaktiv yayılım atəşi və hava hücumundan müdafiə sistemləri göndərməyə davam edir. Neçayev Berlinə ultimatum verərək deyib ki, Almanya hökuməti Rusiyanı strateji cəhətdən məğlub etmək üçün bütün mümkün qırmızı xətləri keçib. Başqasının əli ilə döyüşmək daha asandır. Onu da xatırladım ki, bir müddət öncə Almanyanın Ukraynadakı diplomatı demişdi ki, əgər Vladimir Putin Almanya ərazisində görünsə, həbs olunacaq. Bunu Almanya'nın Ədliyyə Naziri də təsdiqləmişdi. Moskvanın bu sözlərə reaksiyası isə təbii ki, sərt oldu. Rusiya Təhlükəsizlik Şurasının sədri müavini Dmitri Medvedev bəyan etdi ki, Almanya Beynəlxalq Cinayət Məhkəməsinin Putinin həbsinə dair orderini öz ərazisində həyata keçirsə, bu Rusiyaya qarşı müharibə elanı demək olacaq. Bax belə, bugün bütün bu açıqlamaların fonunda, xüsusən də Putin Almanya'ya gəlsə həbs olunacaq açıqlamasının fonunda təbii ki, Rusiya-Almanya münasibətlərinin də gərginləşməsi başlanıldı və bugün artıq bu yerə gəlib çatıb ki, Neçayev Almanya'nın Rusiyaya qarşı Ukraynanın əli ilə müharibə apardığını iddia edir.